Xəstə Məmmədov Məhəmməd, 84 təvəllüd. Bizim xəstəxanaya 2010-cu ilin may ayında daxil olub. Apreldə ağır kəllə beyin travması keçirdi və bir sayılı xəstəxanada, reanimasiya şöbəsində, neyro-reanimasiyada yatıb. Hər kəs salamlayıram. Bu mənim oğlum Məhəmməddir, Məmmədov Məhəmməd. 2010-cu ildə avtomobil qəzasında sağlamlığını tam bitirmişdir. 9 ay komada qalıb, yəni 4-5 il kaleskada, 3 il traxistamı yananıb. Yəni vəziyyət ağırlaşdığından təcili yardım çağırdıq, təzədən gəldilər. Bizim Məhəmmədin nəfçi olduğuna görə nəfçilər xəstəxanaya yerləşdirdilər. Xəstə nəfçi olduğuna görə bizim xəstəxanaya daxil olarkən vəziyyəti olduqca ağır idi. Xəstənin huşu yox idi. Nəfəs çatmamazlığı, vegetativ bir vəziyyət idi. Trafik pozulmaları var idi. Tədricən müalicə dövründə bir neçə ay bizim xəstəxanada dayanmadan müalicə alandan sonra xəstə bir qədər özünə gəldi. Huşu əmələ gəldi, balaca reaksiyaları oldu, komadan çıxdı, amma traxeostoması hələ dururdu, xəstə evə yazılmışdı. Sonra il ərzində, bu 10 il ərzində dəfələrlə bizim xəstəxanada reabilitasiyon və ümumi müalicə alıb. Çox insanlar bizə deyirlər ki, Məhəmməd həyatda qalmayacaq, nə bilim, həyatdan gedəcək, hazır olun, hər şey, nə bilim, nə. Şükür, göydə Allah, yerdə Lalı xanımı təşəkkür edirəm. Çox zor durumlar keçirdik, hər şey elədik. Yəni il ərzində bizdə iki dəfə, bir dəfə imkan olanda gəlir nəfslər xəstəxanamıza bizi müalicə edirlər. Sağ olsunlar. Yəni necə lazımdır, hamısına təşəkkür edirəm vallahi. Göydə Allah yerdə Allahın sayəsində yaxşı hissəyirəm. Gəzəm, yaşayır. Allah rəhmizən sağsın. Hal-hazırda xəstənin vəziyyəti stabildir. Demək olar ki, nisbətən yaxşıdır. Çünki xəstə özü-özünü idarə edir. Xəstənin şuuru bərpa olub, özünü tanıyır, qohumlarını tanıyır, yaxşı, adekvatdır. Və yenə də ara bir gəlib bizim xəstəxanada müalicəsini alır.